Neftçi Avroliqanın qrup mərhələsinə düşdü. Bu çoxları üçün gözlənilməz idi. Sənin fikirlərin necə oldu? Mənim öz fikrim Çempionlar Liqasında birinci oyun ən önəmli idi. Əsas oyunu fikirləşirdik. Yəni o oyunu udandan sonra hansı ki oyunum gəldi komandada özümüzə. Yəni rəqibdən asılı olmayaraq istədik ki, yəni ən azından Avroliqanın qrupasına düşmək olar. Yəni bu şans əlimizədir. Onu da şükür olsun Allah qismət elədi. Yəni komanda uşaqlar can qoydu, əziyyət çəkdi. Bu istəyimizə nail oldu. Qrup mərhələsində sizi Inter, Rubin kimi rəqiblər gözləyir. Yəni bu oyunlardan nə gözləyirsən qrup oyunlarından? Qrup oyunlarından deyim ki, yəni biz Apoel kimi komandanı əcəb üstələnmişiksə, yəni burada düzdür. Inter özü adı bəs eləyir. Amma yenə də biz Neftçi olaraq, yəni bu Azərbaycan futbolçu bir tarixdir, yəni necə bir futbol bayramıdır. Yenə də biz əlimizdən gələni edəcəyik, çünki yəni bura qədər gəlmişiksə, yəni burada heç sıfır xalla da qutarmaq istəmirik. Yəni çalışacağıq ki, necə deyim, bu Apoel kimi komandanı göstərmişsə, çalışacağıq Rubini də evdə xalalaq, Interlə də oyunda, yəni Partizanla da ən azından çalışacaq səfər qələbəsindən dönək inşallah. Maraqlıdır ki, milli komandanın heyətindən neftçili futbolçular çağırılmırlar. Yalnız Mahir Şükurovu gördük İsraillə oyunda. Sən nə düşünürsən? Yəni nəyə görə sizə fokus etimad göstərmir? Xüsusilə sənin özünə. Bu nə bilim, bu baş məşqçinin öz necə deyim, öz fikridir. Yəni biz ən azından klubda çalışırıq ki, hamı yerli oyunçular çalışır ki, xeyrimiz milli komandaya dəysin. Amma ki, yəni ən azından yəni bizdən fərqli məsələn məndən böyük klubda Rəşad Sadiqov var. Yəni ən azından onu çağırılmamağını heç gözləməzdim. Yenə də məşqçinin öz fikridir. Yəni biz şans gözləyirik. Yəni nə vaxt etimad olsa, nə vaxt yəni istəsə, yəni biz çalışacağıq ki, yaxşı tərəfdən özümüzü göstərək. Milli ilə bağlı Böyük Hacıyevlə söhbətiniz olub? Yox, yəni bu U21 ilə bağlı olubdur. Yəni U21-də də şükür hər şey qaydasındadır. Axırıncı oyun oldursaq belə, yəni ən azından bu necə deyim, bu ilin çempionatını pis başa vurmadıq. Yəni milli ilə bağlı məşqçimizlə söhbətimiz oldu. Yəni ən azından o da çünki baş məşqçilərlə bir söhbəti olubdur milli ilə klubun. Yəni narazılıq olmur, yəni razılıq olubdur. İsraillə oyun 1-1 hesabı ilə sona çatdı və bu birmənalı qarşılanmadı. Bəziləri bunu uğurlu hesab saysalar da, bəziləri qələbə qazanmaq niyyətində olduğumuzu dedilər. Amma sən nə düşünürsən? Yəni həqiqətən qələbə qazanmaq olardı? Əldən verdiyimi bu qələbəni? Mən deyərdim ki, mən oyunu canlı izləyə bilmədim, sonra momentlərə baxdım. Amma onu deyim ki, yəni 1-1 nəticəsi İsraillə mən yəni yaxşı qarşıladım. Onu yəni bir qalibiyyət kimi qarşıladım. Çünki ən azından İsraildə elə oyunçular, elə çempionatlı oyunçuları var ki, onlar əgər oynar, necə deyim, tam ciddi bəlkə də ola bilər ki, hazırlaşmıyor, ona görə də hesab 1-1 tutardı. Yəni onlar oyuna ciddi bəlkə də yanaşsaydık, biz oradan yerə deyim, xal götürə bilməzdik, yəni belə götürək. Amma qaldı ki, 1-1-ə yəni mən elə qalibiyyət kimi sayıram bu nəticəni İsraillə. Bilirsən, bax, bizi Portuqaliya ilə oyun gözləyir və adətən yığmamız səfərdə oynayarkən sanki tam oyunu itirir, yəni heç nə alınmır, evdəkindən qat-qat fərqli oynayır. Bunu Fox da vurğulayıb və bunu bir növ bizim futbolçuların psixoloji hazırlığı ilə əlaqələndirir. Düzdür, Neftçidən biz fərqli oyun gördük, Apoelonla səfərdə çox inamlı oynadı və səfərdən qələbə ilə qayıtdı. Səncə millidə futbolçularımız niyə səfərdə oynaya bilmirlər, zəif oynayırlar? Səfərdə ola bilər, çünki yəni milli komandada elədir ki, ən azından rəqib Portuqaliyadır, yəni oranın da ən ulduz futbolçuları var. Ola bilər ki, bu da biraz öz rolunu oynasın. Qaldı ki, başqa milli komandalarında səfərdə oynayanda ən azından necə deyim, o səfərdə oynayırsansa, çalışır ki, yerli komanda öz oyununu diktə eləsin. Ola bilər bu cəhətdə yəni tam o oyunumuzu biz oynaya bilmirik ki, bu da ki, illər uzun ki, hansı ki, bu baş məşqçinin işidir ki, komandanı, yəni elə komandalarla yoldaş görüşlər keçirməlidir ki, ən azından Portuqaliyanı oynayanda uşaqlar o hissi keçirməsinlər ki, biz səfərdə oynayırıq. Yəni o biraz bu baş məşqçidən çox asılıdır. Neftçi haqqında biraz danışaq. Sizi qarşıda Xəzər Lənkəranla maç gözləyir, böyük oyun. Bu dəfə evdə qəbul edirsiniz. Bu oyunla bağlı nə deyə bilərsən? Bu oyunla bağlı da onda, yəni da bu da bizə ən azından bir Avroliqa oyunu kimidir. Yəni ondan seçilmir. Çünki bu daxili necə deyim, derbidir. Yəni çalışırıq, sənlə çalışırıq. Çünki bu oyunun hazırlığı da Avroliqaya gedəcək. Ona görə də bəlkə də yəni Partizandan öncə ən çox fikirləşdiyimiz bu dəqiqə oyun Xəzər Lənkəran ki, ən azından qalib olub yəni səfərə getmək istəyirik. Ona görə də çalışacaq ki, Xəzər Lənkəranla oyunu tam heyətlə, necə deyim, tam güclü oynayaq ki, ən azından bu komandanı evdə məğlub edəcək.
Sənə elə gəlmir ki, Neftçinin Avroliqada oynaması onun çempionatda əvvəlki qədər iddialı olmasına çətinlik törədəcək? Çünki iki cəbhədə mübarizə aparmaq yəni çətindir. Bu arada nə deyirəm? Yox, hardasa düzdür, bu birinci dəfədə olub, amma yenə də yəni Avroliqanın oyunları elə necə deyim, özü bir necə bizə praktikadır. Ona görə də biz yəni inanmıram ki, bir çempionatdan o qədər əlimizi üzək. Çünki Avroliqa dekabr ayında məsələn qrup oyunları başa çatır. Yəni ondan sonra çempionat davam edir. Yəni biz o oyunları əgər boş buraxsaq, sonrakı vəziyyətimiz yaxşı ola bilər. Ona görə də ikisinə də tam ciddi oyunlara, çünki ən azından indiki yerli komandalar da yəni Neftçinin Avroliqada oynadığına görə tam 2 qat güclü oynayacaq. Ona görə biz çempionat oyunlarına boş hazırlaşmalıyıq. Təşəkkür edirəm. Sağ olun.